Bakıda iki oğlan 15 yaşlı qıza qarşı seksual xarakterli zorakılıq hərəkətlər ediblər. Oxuyazın məlumatına əsasən, dostlar Qədirin Instagram sosial şəbəkə hesabından tanış olduğu qıza qarşı qeyri-qanuni aktı həyata keçiriblər. Qədir qızla görüş təyin etdikdən sonra onu Bakıdakı evlərdən birinə aparıb. Onunla öpüşüb. Daha sonra isə dostu Qasım həmin evə gəlib. İstintaq materiallarına əsasən, Qasım özünü polis əməkdaşı kimi təqdim edib. Mobil telefonu ilə video çəkiliş apararaq qızı hədələyib. Belə ki, Qasım həmin görüntüləri qızın anasına göndərəcəyini bildirib. İfadələrində özlərini həmin ittiham üzrə təqsirli bilməyiblər. Məsələ barədə daha ətraflı xəbərdə.